Salam, bu Microsoft Excel proqram təminatından olan ilk dərsimizdir və bu dərsdə Excel proqramı nə olduğunu öyrənəcək. Bundan əlavə Excel-də işləməmiz üçün lazım olan ilkin anlayışlarla tanış olacaq. Excel proqramı ümumiyyətlə elektron cədvəl proqramıdır və bizə lazım olan istənilən cədvəli burada demək olar tərtib etmək mümkündür və verilənləri daxil etdikdən sonra isə o həmin cədvələ uyğun olaraq öz hesabatımızı da orada çox rahatlıqla apara bilərik, heç bir kalkulatordan istifadə etmədən. Yəni, demək istəyirəm ki, öz işimizi orada avtomatlaşdıra bilərik, hesabı işlərimizi orada avtomatlaşdıra bilərik. Gəlin proqramla tanış olaq. Deməli, məndə Excel 2013-dür, Microsoft Office 2013-dən istifadə etdiyim üçün, yəni Excel, ya hazırladığım dərs 2013-ə hazırlayacağımı, belə deyək, qərar verdim. Deməli, proqrama daxil olduqda belə bir pəncərə gəlir qarşımıza. Və deməli, köhnə versiyalarda belə deyil tam olaraq, proqrama daxil olan kimi birbaşa deməli, bizim səhifəmiz açılır. Lakin 2013 versiyasında belə bir templatelə gəlir hazır pəncərlər. Biz əlbəttə ki, ağ kağızdan başlayacağıq, tam təmiz səhifədən. Deməli, ona görə blank workbook-a daxil oluruq və belə bir pəncərə gəlir qarşımıza. Belə bir pəncərə gəlir qarşımıza və tanış olaq burada nə nədir? İlk növbədə bu sətirdən danışmaq istəyirəm. Burada yəni bu tam olaraq çıxmaq, pəncərəni kiçiltmək, yığmaq aşağı, bunlar deməyə ehtiyac yoxdur. Burada bizim deməli faylımızın adı qeyd olunub. Book 1, Book 1, Kitab 1 və burada Save düyməsi. Bu, elə yeni yetirdiyimiz hər hansı bir əməliyyatı geri qaytarmaq və yaxud da geri qaytardığımız hər hansı bir əməliyyatı yenidən təkrarlamaq üçündür. Buradan biz bu yanında olan kiçik ox vasitəsilə digər əməliyyatları da bura əlavə eləyə bilərik. Yeni səhifə və yaxud da digər kitabı açmaq üçün və yaxud da e-mail yazmaq üçün hər hansı bir burada məsəl üçün çap işləri var. Yəni, bunları burada əlavə edə bilərik, hansılar ki, istifadə edəcək gələcəkdə. Bundan əlavə, burada bizim menyumuz var. Hansı ki, bu menyuda, deməli, bu cədvəllərə daxil edəcəyimiz tekstləri redaktə etmək məqsədi ilə, yəni, bunlardan istifadə edəcək. Burada, məsələn, hərfləri qalınlaşdırmaq, italik yazmaq, altdan xət forması, yəni ki, bunlarla nələ gələcəkdə tanış olacaq, gələcək dərslərimizdə. Ona görə tam olaraq ətraflı danışmaq istəmirəm indi. Burada daha bir sətir var. Bu sətir nədir? Deməli, burada xanaların adları verir, qeyd olunur. İndi bu haqda danışacaq. Burada isə hesabat apardıqda hər hansı bir xana üçün yazdığımız funksiyalar qeyd olunacaq. Deməli, aşağıda isə bizim deməli, işləyəcəyimiz sahədir. İşləyəcəyimiz sahə, biz bu sahədə işləyəcəyik, bütün işlərimizi burada yerinə yetirəcəyik və Excel-də keçirəcəyimiz vaxtın böyük bir hissəsi burada keçəcək, yəni burada baş verəcək. Ən axırıncı isə sonuncu sətirdir, buradır. Burada deməli Excel səhifəmizi sola-sağa vermək üçün belə bir, indi deyərdim ki, alət var. Daha sonra burada səhifələr qeyd olunub, yeni səhifə yaratmaq üçün bir düymə. Burada pəncərənin belə deyək, rejimlərini çevirmək üçündür. Məsələn, bu normal formasıdır. Yəni, Excel normal işləyəndə böyük əksəriyyət yəni bu formada işləyir. Burada səhifələr versiyası var. Yəni, sıxırıq burada səhifələrlə baxırıq ki, məsələn, bu yazacağımız hər hansı bir, tərtib edəcəyimiz hər hansı bir cədvəl mi deyim, yazı mı deyim, hansı səhifədə çıxacaq. Hansı səhifədə çıxacaq, yəni bir səhifə, iki səhifə, üç səhifə və digər rejim var ki, burada artıq qırılmış vəziyyətdə, əgər hər hansı bura bir yazı yazsaq, bura bir yazı yazsaq, yəni üçüncüyə daxil olsaq, yəni bu cürlə bütün xətləri pozur, belə bir pəncərə əmələ gətirir. Tam olaraq, yəni versiyanı görmək məqsədi ilə, çap olunacaq kağızları görmək məqsədi ilə. Nəysə, çox uzun danışmaq istəmirəm. Deməli, proqramda iş sahəsi sütunlardan, sətirlərdən ibarət. Bundan əlavə, hər bir bu
kvadratın sahəsinə xana deyilir. Xana adlanır. Yəni bu xanalarda ayrı-ayrılıqda. Belə sütun adlanır, belə də sətir adlanır. Sütun, sətir, bundan əlavə, əgər xananın yerini dəyişmək istəyiriksə, mouse istənilən xananın üzərinə gətiririk, sol düyməni sıxırıq və yerini dəyişirik. Yerini dəyişirik, yəni bu formada. Bu formada sətirlərin, sütunları da yəni qeyd edə bilərik. Məsələn, gəlir A-nın üzərinə bir dəfə sıxdıqda bu sütunu qeyd elədi, bu sütunu qeyd elədi, bu sütunu qeyd elədi. Bir neçə sütunu bir yerdə qeyd etmək istəyirəmsə, A-nı sıxıram, sürüşdürürəm sağ tərəfə, sütunları qeyd edirəm. Həmçinin də sətirləri. Yəni, bir sətiri sıxıb saxlayıram, dartıram aşağı. Sıxıram, dartıram aşağı. Bu, yəni, iş masasının özündə də mümkündür. Məsələn, bu xananı sıxıb saxladım, aşağıya doğru dartıram. Yəni, istədiyim formada, istədiyim yeri seçmək imkanına malikəm. Yəni, bu problemli bir şey deyil. Yəni, Excel-in ən əsas bir özəlliyi elə bu seçim qaydasından ibarətdir ki, işləmək çox rahatdır. Bundan əlavə xanaların yerlərini, yəni oxlar vasitəsilə də dəyişmək mümkündür. Yəni mouse-dan tıxlamaqdan əlavə klaviaturada olan oxlarla, məsələn, sola, sağa, aşağıya, yuxarıya doğru hərəkət etdirmək mümkündür. Nəsə, indi nədən danışaq? Sonuncu bunu da demək istəyirəm ki, burada xanaların, hər bir xananın özünə uyğun bir adı var. Məsələn, burada A1 xanası, burada C13 xanası, Y20 xanası və bunlar dəyişdikcə də, yəni burada onun adı qeyd olunur. Bayaq mən sizə dedim ki, xanaların adları yazılır. Məsələn, oxlarla, məsələn, bu dəyişirəm mouse-la, orada da ad dəyişir, fikir verin. Hər birinin öz adı var. Oxlarla da dəyişdikdə də həmçinin xanaların adları orada qeyd olunur. Yəni uyğun olaraq həmin xananın adı orada avtomatik olaraq dəyişilir. Düşünürəm bu birinci dərsimiz üçün bu anlayışlar kifayətdir. Növbəti dərsimizdə daha qabaqcıl funksiyalarla tanış olarıq. Uğurlar, sağ olun.